Salam əzizləri, bu gün sizi Xırdalanda mərkəzdə 2 nömrəli məktəbin yanında belə bir otaqdan iki otağa düzəlmə mənzillə tanış edirik. 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Leningrad layihəlidir. Mənzilimizin kupçası var. İpotekada yararlıdır. Göstəririk sizə mənzilimizin qonaq otağın. Qonaq otağın ön hissəsində belə mətbəx var. Onu da göstərəcəyik. Qonaq otağını göstərdik sizə bir də. Mətbəxidir. Göstəririk mətbəxini də. Bu da yataq otağıdır. Eyvandan və koridordan yataq otağına qapı var. Bu da yataq otağıdır. Mənzilimizin kombisi var. Göstəririk. Arkada belə açılır, görsənir. Kombisi də görsənir. Bu da sanitar qovşağıdır. Göstərdim qonaq otağının girişi, bu da yataq otağının girişi. Göstəririk. Yerləşdiyi yer Xırdalanda mərkəzdə 2 nömrəli məktəbin yanında, Köhnə bazarın yanında, 5 mərtəbəli binanın 3-cü mərtəbəsində Leningrad layihəli bir otaqdan 3 otağa düzəlmə mənzil, bir otaqdan üzr istəyirəm, 2 otağa düzəlmə mənzil. Kupçası da var, kombisi də var. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.